xarici qoşunların Əfqanistandan çıxması ilə Taliban ölkəyə tam nəzarət ələ keçirib. Artıq digər dövlətlər hərəkatın tanınması məsələsini müzakirə edirlər. Lakin Taliban Əfqanistandakı tək güc deyil. IŞİD də terror törətməklə bölgədəki mövcudluğunu sübut edir. Bəs bundan sonra Taliban-IŞİD əlaqələri necə formalaşacaq? IŞİD təhlükəsi Qərblə talibləri yaxınlaşdıracaq mı? Bütün bu sualların cavabını sıradakı sujetimizdən öyrənəcəksiniz. İzləyək. Birləşmiş Ştatlar qoşunlarının Əfqanistandan çıxması ilə ölkəyə nəzarət tamamilə Taliban hərəkatının əlinə keçib. Həmin hərəkat ki, 1994-cü ilin sonunda Əfqanistanda siyasi-sosial vəziyyətin olduqca ağır olduğu bir vaxtda meydana gəlib. 1996-cı ildə Kabilə daxil olaraq Əfqanistan İslam Əmirliyini qurub. Nüfuzlu dövlətlərin dəstək verməsi ilə güclənərək həm qonşu ölkələr, həm də qərb üçün təhdidə çevrilib. Bəzi mənbələrdə Talibanın İngiltərənin fikri, Səudiyyə Ərəbistanının maliyyə dəstəyi, Amerikanın nəzarəti və Pakistanın tərbiyəsi ilə ortaya çıxdığı yazılıb. 2001-ci ildə Birləşmiş Ştatlar Talibanın səlahiyyətlərini əlindən alsa da, təşkilat sıradan çıxarıla bilməyib. Vaşinqtonun 20 illik işğalından sonra yenidən hakimiyyətə gəlib. Bu hadisə siyasi arenada fikir ayrılıqlarına səbəb olub. Bəzi siyasətçilər Əfqanistanın indi daha güclü olacağını iddia edirlər. Onlar fikirlərini belə əsaslandırırlar ki, hakimiyyətdə olduqları 1996-2001-ci illər arasında Əfqanistan marjinal bir dövlət idi, yalnız 3 ölkə, Səudiyyə Ərəbistanı, Pakistan və Birləşmiş Ərəb Əmirlikləri onu qanunu hesab edirdi. İndi isə bir çox dövlət müəyyən şərtlər daxilində ölkəni tanıyacağına işarə edir. Belə düşünməyən siyasi şərhçilər də var. Yeni hökumət uğursuz olacaq. Çünki Taliban eyni anda həm ideoloji, həm də pragmatik ola bilməz. Taliban radikal İslamçı olmasına baxmayaraq dünyanı pragmatik olduğuna inandırmağa çalışır. Çünki onun maliyyə dəstəyinə ehtiyacı var. Talibanı saxta cihadçı təşkilat olaraq qəbul edən IŞİD, ideologiya və pragmatizm arasında olan daxili qarşı durmadan yararlanaraq, regional və beynəlxalq sülhə təhlükə yaradacaq. Bu baş verəndə Amerika Birləşmiş Ştatları və müttəfiqləri müharibə şəraitində olan ölkəyə qayıtmalı olacaqlar. Taliban Əfqanistanda bir İslam idarəçiliyi axtarışında olsa da, IŞİD bütün müsəlman dünyası üçün tək bir dövlət istəyir. Belə görünür ki, Talibanın Əfqanistandakı gələcəyindən danışarkən IŞİD faktorunu da gözdən qaçırmaq olmaz. Həmid Qərzayı beynəlxalq hava limanında törətdiyi terror nəticəsində 13 Amerika hərbiçisinin ölməsi ilə qruplaşma özünü xatırladı. Bəs IŞİD niyə geniş miqyaslı terror aktarı törətdikdən sonra məsuliyyəti öz üzərinə götürür? Dırnaqarası İraq-Şam İslam Dövləti Xorasan əyaləti Talibanın Əfqanistanda tək olmadığını, özünün də mövcudluğunu göstərir. IŞİD Xorasanın böyük ərazi tələbləri var. Onlar tarixdə Böyük Xorasan adlanmış inzibati bölgəyə daxil olan Əfqanistan, İran, Özbəkistan, Tacikistan və Türkmənistanda xilafət yaratmaq niyyətindədirlər. Bu qruplaşma 2015-ci ildə Talibanla da toqquşmuşdu. Bu da onu deməyə əsas verir ki, aralarında ziddiyyət var. Əvvəldən gələn bu kimi hadisələr indi Talibanın hakimiyyəti ələ keçirməsi ilə üzə çıxıb. IŞİD-in əsas məqsədi mövcudluğunu sübut etməklə yanaşı, Əfqanistana ərazi iddiası irəli sürmək və hakimiyyətdə təmsil olunmaqdır. Terror hadisələrinin məsuliyyətini üzərlərinə götürməsi isə anlaşılandı. Ona görə ki, onların bu aktları törətməsinin əsas səbəbi ilə müəyyən ismarıcılar verməkdir. IŞİD təkcə terror törətməyəcək, propaganda üsulunu da seçəcək. Təşkilat Talibanın İran, Pakistan və Çinlə razılaşmasını da təbliğat vasitəsi kimi istifadə edəcək. Eləcə də Talibanın dövlət üçün İslamı satdığı fikrini formalaşdıraraq bölgədə güclənməyə çalışacaq. Həmçinin IŞİD törətdiyi terror aktarı ilə qərb dövlətləri üçün təhlükə olduğunu artıq sübut edib. Taliban 20 ildən sonra hakimiyyətə gələndə digər dövlətlərə təhdid olmayacağını birbaşa və dolayı yolla ifadə edib. Əvvəlki hadisələrdən dərs aldığını, Əl-Qaide kimi strukturlarla heç bir əlaqəsinin olmayacağını bildirib. Ona görə də hazırda dünya IŞİD təhlükəsinə qarşı taliblərdən kömək umur. Türkiyəli ekspert Ruşen Çakırın sözlərinə görə isə bununla təşkilat zərərsizləşdirilməyə Əksinə, Taliban hərəkatı açıq şəkildə mübarizə aparar və qərblə əməkdaşlıq edərsə, öz sıralarından bir çox insan radikallaşaraq IŞİD və ya digər terror təşkilatlarının sıralarına qoşula bilər. Bənzər hadisənin əvvəllərdə yaşanmış olması bu ehtimalın mümkünlüyünü təsdiqləyir. Belə ki, IŞİD İraq və Suriyada gücünü itirəndən sonra Əfqanistana gələn militantlara Talibanı yetəri qədər sərt hesab etməyən hərəkat üzvləri də qoşulmuşdu.
IŞİD'le Taliban arasında birçok İslam'ı yorumlamakta, yaşamakta birçok farklılık var. Buradaki temel fark Taliban'ın kendi sınırları içerisinde kalmaya razı gözükmesi, IŞİD'in ise daha küresel bir iddiaya sahip olması. Batı Taliban'ı tercih edecek ve burada her iki tarafta düşmanımın düşmanı dostumdur perspektifiyle hareket ediyorlar. Afganistan'da Taliban rejimi IŞİD'i kendine düşman olarak görüyor. IŞİD'i ABD ve Batı ve hatta Çin ya da Rusya da düşman olarak görüyor ve Taliban'la bir işbirliğine girebiliyorlar. Qərbin bu siyasətinin bariz nümunəsini isə Birləşmiş Ştatlar Prezidenti Joe Bidenin timsalında görürük. Kabil aeroportundakı terror aktından sonra Ağ Ev rəhbəri bu hücumu edənləri bağışlamayacaqlarını, onları təqib edib əvəzini çıxacaqlarını bildirib. Birləşmiş Ştatların artıq Əfqanistanda olmadığını düşünsək, onlara IŞİD Xorasanı izləməkdə Taliban yardım edə bilər.